Dildə onun adı səslənəndə göz önündə işıq mücəssəməsi, mələk-i xoş rəftar, elm fədaisi olan qadın çöhrəsi canlanır. Həkim kimi zərif əlləri ilə həyat işığına kör qalan insanlara nur bəxş edən Zərifə xanım Əliyeva, onun görkəmi, qalın saçları, sifətinin qövsvari cizgisi, açıq anlı, insanın qəlbini riqqətə gətirən qara gözləri heyranlıq doğurur. Azərbaycan tibb elminin və səhiyyəsinin inkişafında müstəsna rolu olan bu şəxsin zərif əlləri güclü liderlərin həm də dayağı olub. Çünki Zərifə Əliyeva siyasi və dövlət xadimi, müstəqil Azərbaycan dövlətinin qurucusu, Ulu Öndər Heydər Əliyevin vəfalı ömür gün yoldaşı, prezident və müzəffər Azərbaycan ordusunun ali başkomandanı İlham Əliyevin anasıdır. Zərifə Əliyeva 1923-cü ilin 28 aprelində Naxçıvanın Şərur rayonunun Şaxtaxtı kəndində görkəmli alim, elm adamı, dövlət xadimi Əziz Əliyevin ailəsində doğulub. Atasına olan sevgisi onun sənət seçimini müəyyən edən əsas aspektlərdəndir. O, Azərbaycan tibb institutunda, sonra isə Moskvada təhsil alıb. Malyariya və traxomiyaya qarşı fədakarlıqla mübarizə aparan atasının yolunu uğurla davam etdirib. Zərifə Əliyeva bütün ömrünü oftalmologiya elminin öyrənilməsinə həsr edib və bu sahədə böyük uğurlar imza atıb. O, oftalmologiyanın müasir problemlərinə dair bir çox sambalı tədqiqatların, 12 monografiya, dərslik və dərs vəsaitinin, 150-yə yaxın elmi işin, bir ixtira və 12 səmərələşdirici təklifin müəllifidir. Yüksək elmi nailiyyətlərinə görə 1981-ci ildə SSRİ Tibb Elmlər Akademiyasının Averbax adına mükafatına layiq görülüb. Nəciblik və mənəvi paşılıq timsalı olan Zərifə Əliyeva çox yaşamadı. Dünyaya gəldiyi ay elə onun dünyadan köçdüyü ay olur. 1985-ci il aprelin 15-də Moskvada vəfat edən Zərifə Əliyevanın cənazəsi 1994-cü ildə doğma Bakıya gətirilib və Fəxri Xiyabanda atasının yanında dəfn olunub. Onun işıqlı obrazı yüksək vətənpərvərlik və humanizm rəmzi kimi həmişə bizimlə qalacaq. Parlaq xatirəsi isə daim anılacaq.